Dalxana bənzər vəzi endokrin orqandır. Demək olar ki, orqanizmin bütün sisteminin işini tənzimləyən hormonları bu orqan nəzarətdə saxlayır. Boyunun ön üst hissəsində yerləşir. Vəzi iki hormon istehsal edir, tironin və tiroksin. Əgər bunların birində sintez problemi yaranarsa, müxtəlif xəstəliklər meydana çıxır. Problemin qaynağı qəbul edilən bəzi preparatlar, hamiləlik, yod çatışmazlığı və ya anadan gəlmə patologiyalar ola bilər. İndi isə qalxana bənzər vəzinin işində problem yaranan zaman üzə çıxan simptomlarla tanış olaq. 1. Çəkinin dəyişməsi. Qalxana bənzər vəzinin işində problem yaranarsa insanlar qəfildən arıqlamağa başlayırlar. Bu yeyilən qidanın keyfiyyətindən asılıdır. Hormon çatışmazlığı zamanı adətən insanlar artıq çəki yığır. Hərçənd yeyilən yeməyin miqdarında heç bir dəyişiklik olmur. Səbəb maddələr mübadiləsinin önəmli dərəcədə yavaşlamasıdır. Belə hallarda fiziki aktivlik belə problemin öhdəsindən gəlməyə kömək etmir. Yalnız hormon səviyyəsini bərpa etməklə istənilən nəticəyə nail olmaq mümkündür. 2. Əhval-ruhiyyənin korlanması. Qalxana bənzər vəzi sinir sisteminə də təsir göstərir. Hormon çatışmazlığı ruhi düşkünlüyə, halsızlığa səbəb olur. Əksər hallarda isə lazımsız aqressiyalar müşahidə edilir. Həkimlərin sözlərinə görə, insanlar çox vaxt üzləşdikləri problemin fərqində belə olmurlar. Onlar elə bilirlər ki, həyat öz axarı ilə davam edir. Lakin ətrafındakılar onun psixoloji durumundakı kəskin dəyişiklikləri müşahidə edə bilirlər. Həqiqətən də bu patologiyanın fərqinə varmaq elə də asan deyil. Yeganə yol özünü qiymətləndirmədir. Yəni, insan öz əhval-ruhiyyəsi barədə düşünməlidir. Əgər həyatda heç nə sizə sevinç vermirsə, səbəbsiz yerə əhvalınız korlanırsa mütəxəssisə müraciət edin. 3. Boyun nahiyəsində diskomfort. Qalxana bənzər vəzi boğazda yerləşdiyindən onun böyüməsini hiss etməmək mümkün deyil. Böyümə düyünlərin yaranmasının nəticəsidir. Bu zaman qidanı udmaqda və nəfəs almaqda çətinliklər də meydana çıxır. Siz boğazınızda nəsə qalması hissinə də qapıla bilərsiniz. Bu hallarda həkimə müraciət etməyiniz və müalicəyə başlamağınız məsləhətdir. 4. Dırnaqların və saçların kövrəkliyi. Qalxana bənzər vəzi hormonlarının çatışmazlığı dırnaq və saçlardan yan ötüşmür. Onlar tez qırılırlar, parlaqlıqlarını itirirlər. Çəngə-çəngə saç dökülməsi müşahidə edilir. Rast gəlinən əlamətlər sırasında kirpik və qaşların tökülməsi də var. Düzgün müalicə ilə hormon balansını bərpa etmək mümkündür. Balanslı hormon orqanın bütün işini normallaşdırır. 5. Aybaşı pozğunluğu. Qalxana bənzər vəzinin işindəki problem qadınlarda başqa bir əlamətlə aybaşı pozğunluğu ilə də özünü göstərir. Nəticədə aybaşının dövrülüyü pozulur, qanaxma uzunmüddətli olur, ağrılar artır. Bəli, çoxlarına normal görünsə də, bunlar qalxana bənzər vəzinin xəstəliyinin işarətləridir. Xüsusilə də aybaşı pozğunluğu qəflətən meydana çıxırsa mütəxəssislə məsləhətləşin. Çünki bu cür qəfil hormonal dəyişikliklərin fəsadı daha ciddi ola bilir. Qısırlıq və hamiləlik zamanı düşüklər məhz hormonal dəyişikliklərin fəsadının nəticəsidir. 6. Bədən temperaturunun dəyişməsi. Qalxana bənzər vəzinin hormonları orqanizmdə normadan artıq olduqda bədən temperaturu yüksəlir, bu da əksərən tərləmələrlə özünü göstərir. Prosesin əksi baş verdikdə, yəni hormonlar normadan aşağı olduqda üşütmə, zəiflik kimi əlamətlər meydana çıxır. Qalxana bənzər vəzi bədəndəki temperatura cavabdeh olduğundan onun işinin pozulması arzuolunmaz nəticələrə gətirib çıxarır. 7. Əhval-ruhiyyənin korlanması. Qalxana bənzər vəzi sinir sisteminə də təsir göstərir. Hormon çatışmazlığı ruhi düşkünlüyə, halsızlığa səbəb olur. Əksər hallarda isə lazımsız aqressiyalar müşahidə edilir. Həkimlərin sözlərinə görə, insanlar çox vaxt üzləşdikləri problemin fərqində belə olmurlar. Onlar elə bilirlər ki, həyat öz axarı ilə davam edir. Lakin ətrafındakılar onun psixoloji durumundakı kəskin dəyişiklikləri müşahidə edə bilirlər. Həqiqətən də bu patologiyanın fərqinə varmaq elə də asan deyil. Yeganə yol özünü qiymətləndirmədir. Yəni, insan öz əhval-ruhiyyəsi barədə düşünməlidir. Əgər həyatda heç nə sizə sevinç vermirsə, səbəbsiz yerə əhvalınız korlanırsa mütəxəssisə müraciət edin. 8. Qəbizlik. Tiroid hormonlarının çatışmazlığı zamanı qəbizlik riski yüksəlir. Bu, onunla əlaqədardır ki, bağırsağın sfinkter hissələri zəifləyir və onlar bağırsağın içindəki kütləni itələyə bilmir. Hormonların çox olması isə ishala gətirib çıxarır. 9. Ürək ritminin dəyişməsi. Hormonların yüksəlməsi taxikardiya, yəni ürək döyüntülərinin sayının artması ilə müşahidə edilir. Qalxana bənzər vəzinin hormonları ürək ritmini tənzimləyir. Ona görə də hormonların dəyişikliyə uğurmasına paralel şəkildə ürək döyüntüləri də dəyişir. Əksinə olaraq hormon əksikliyi bradikardiya ilə, yəni ürək döyüntülərinin sayının azalması ilə nəticələnir.